Bakıda intihar hadisesi olub. Sferaz Lentaz istinadən xəbər verir ki, hadisə Nəsimi rayonu Məhərrəmov küçəsindəki binalardan birinin qarşısında baş verib. Burada yaşayan 58 yaşlı Həsənov gecə saatlarında ağacdan özünü asıb. Məlumata görə Həsənov əmlak alqı satqısı üzrə vasitəçi işləyirmiş. Onun hansı səbəbdən intihar etməsi də hələlik bilinmir. Faktla bağlı Nəsimi rayon prokurorluğunda araşdırma aparılır.